Herkese salam. Bugünkü videomuzda yine bir HP'nin anakartını UMA rejime çevirmeyi size göstereceğim. Qeyd edeyim ki, anakart aslında başka problemle servisimize daxil olmuştu. Anakarta problem RAM voltajlarında problem vardı. Ve belə start verirdin, belə bir dəfə start alırdı, avtomatik dayanırdı. Yəni amper yüksəlirdi, avtomatik özünü bağlayırdı. Burada gördüyümüz burada Richtek kontroller var ve buradaki 2 ədəd drossel ve bir ədəd kondensator oksidləmə vardı. Həmçinin də bu kontrollerimizdə voltaj kontrollerimizdir. Bu burada gördüyümüz drosselimizdə, yəni RAM'larımıza voltajla təmin edir. 1.5 voltaj verir. Gördüyümüz ki modelimizdə Quanta R12 modelidir. Burada da platformamızın adını yazıb əsasən bu belə deyək. Zaten mənim sxemlərin axtarışı videosunda sizə göstərmişdim. Buradakı əsas model Quanta R12 model gedir. Düzdür, bu platanın fərqli modelləri var. Yəni bəzi elə platformalar olur ki, bir neçə versiyada istehsal olunur. İndi isə başlayaq. Sizə göstərim mən harda nə dəyişiklik etdim. İlk öncə platanımızın digər üzünü göstərim. Qeyd edim ki, bu mikroprosesor chipsetimiz HM55 chipsetidir. Kameramız fokusladı. Aha, gördüyünüz kimi HM55 chipseti. HM55 də hardan bilmək olur. Gördüyünüz burada ən axırında qeyd edilib HM55. HM55 chipsetdir. Bu isə bizim birinci nəsil mikroprosesorumuzdur. Bəzi birinci nəsil mikroprosesorlar olur ki, onları UMA rejimə çevirmək olmur. Lakin bu modeldə nəyə görə mümkündür? Platformada gördüyünüz kimi bu drossel Intel HD ekran kartı üçün yerləşdirmiş bir drosseldir və drosselimizin adı PL23. Yəni bu sxemimizdə baxdığım zaman bu PL23 Intel HD 2-ci mikroprosesorun daxilindəki olan ekran kartını belə deyək aktiv vəziyyətə gətirmək üçün, yəni o daim ora voltaj tənzimləyir. Bu da bizim AMD ekran kartımızdır. Belə, indi isə mən nəyə göstərim? Bizim dəyişdiyimiz bölmə isə yaxından göstərim. 207 rezistorunu, 206 rezistorunun yerinə dəyişməkdir. Gördüyünüz kimi burada 200 bir dəqiqə pinsetimin gördüyünüz kimi burada 207 rezistoru bu bölmədə olur. Burada isə 206 rezistordur. 207 rezistorunu çıxardıb 206 rezistoruna lehimləyirik və bir ədəd də, bir dənə buradakı gördüyümüz ekran kartı drosselini lehimdən çıxardırıq və anakartımız UMA rejiminə keçir. İndi isə gəlin qoşum birlikdə testlərə baxaq. Sistemimizi açdım. İndi isə kompüterimizin sistem özelliklerinden baxaq. Burada bizim qurğularımızın olduğu bölmədir və gördüyünüz kimi burada artıq tək bir ədəd Intel HD ekran kartı var. Prosesorumuzda birinci nəsil M380 mikroprosesordur. 2.53 GHz və RAM'ımız da 2 GB. Daha 3 GB pardon. Belə, indi isə bir ədəd video buradan eğer varsa qeyd edim ki bəzi modellerde video açdığımız zaman avtomatik olarak bağlanır ve gördüğünüz gibi artık videonu tam ekran ettim ve hiçbir bağlanma yoktur. Belə, indi isə mən sxemimizdə də az da olsa bilgi verim hansı bölməyə köçürüldü rezistorumuz haqqında və bir də drosselimiz haqqında. Bu bizim gördüyünüz kimi Quanta R12 Intel UMA Discrete
Benim için bu UMA diskret mənası o anlama gəlir ki, bu anakart həm UMA rejimdə və həm də diskret, yəni həm ekran kartı ilə birlikdə işləyir, həm də buradakı HM55 ilə köməkli, yəni mikroprosesorun daxilində olan Intel HD ekran kartı ilə birlikdə işləyir və gördüyünüz kimi burada da siqnallarımız LVDS-imizə chipsetdən gedir və burada da həmçinin ekran kartını bağladığımız zaman buradakı mikroprosesorun daxilindəki olan Intel HD ekran kartı birlikdə işləyir. Təbii ki, chipset vasitəsilə. Yəni chipset burada görüntülərin ötürülməsində böyük rol oynayır. İndi isə buradan 10-cu səhifəyə gedək. Və burada gördüyünüz kimi board ID bölməsi var. Bu board ID bölməsi bilirsiniz, digər modellərdə də eyni ilə funksiya daşıyır. Yəni HP-nin digər sxemlərinin də həmçinin bu bölmədə Quanta-da əsasən, daha doğrusu Quanta-da bu bölmə blok diaqramı bir növ eyni görünüşə malikdir. Burada gördüyünüz kimi UMA BIS yazılıb və GPIO 24 ID 0 və burada gördüyünüz kimi 0 1 yəni rezistorların bölməsini deyir. Bizdə buradakı 206 rezistoru boşdur. Və burada isə R207 bu dolu bölmədədir. Bunu gördüyünüz kimi burada 1 qeyd edilib. Amma buradakı 1 olanı çevirib yerləşdiririk bu bölməyə. Yəni R207 dolu olduğunu göstərilir və buradan çökürüb R206 yerləşdiririk. Daha sonra isə bir dəqiqə. Burada bizim Vega Core tapsam, bir dəqiqə, Vega Core burada. Vega Core. Aha, Vega Core və bu da gördüyünüz kimi bizim PL22 Drossel'dir. Önüsü PL22 Drossel'dir. Bəzi modellərdə buradakı gördüyünüz kimi enable ayağı D GPU enable PR enable siqnalını kəsmək də mümkündür. Yəni buradakı diodu çıxardaraq buradakı enable siqnalı kəsdiyiniz zaman bu kontroller artıq işləmir. Bəzi modellərdə məcburən bunu da bağlamaq lazımdır ki, digər siqnallarla ekran kartı hələ də aktiv olur. Burada isə biz sadəcə bir ədəd olan PL22 Vega Core Drossel-ni çıxardırıq və UMA rejimə çeviririk. Və burada da gördüyünüz kimi mikroprosesorumuza voltaj verilən bölmədir. Burada isə dəqiqəm, onu tapa biləcəm burada. Burada GFX Core axtarış verək. GFX. Aha, gördüyünüz kimi bu da bizim GFX Core-dir. PL23 dediyim kimi sizə baxım. Controller RT8152Y kontrolleri. Burada da zaten yazılır plus VGA UMA və burada da UMA kupu core bölməsidir. Bu Drossel vasitəsilə Intel HD ekran kartı belə deyək istifadə olunur bu anakartda. Belə bugünkü dərsimizdə bu qədər. İnşallah növbəti dərsimizdə görüşərik. Sağ olun, özünüzə yaxşı baxın.